Əkin subsidiyasının aqrar sığorta əsasında verilməsinin şərtləri açıqlanıb. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə ərzaq təhlükəsizliyində mühüm rola malik bitkilər üzrə 10 hektardan artıq sahələrə subsidiyalar aqrar sığorta olunmaqla veriləcək. Fermerlərə subsidiyalar 3 il ərzində təqdim olunacaq. 1 hektar taxıl sahəsinin sığorta haqqı regional üzrə əsasən 8-12 manat arasında dəyişir. Budan əkin subsidiyasının cüzi hissəsini təşkil edir. Başqa sözlə, bu yenilik fermer və aqrar təsərrüfatlara əlavə ciddi maliyyə öhdəliyi yaratmayacaq.